Məlumata görə İranın Şams balıqçılıq gəmisi texniki problemlə əlaqədar körfəzdə Cask limanından 72 km məsafədə batma təhlükəsi ilə üzləşib. Xilas etmə əməliyyatı üçün İran hərbi dəniz qüvvələrinin Falaken kateri göndərilib. Xilas etmə əməliyyatı zamanı Amerika hərbi gəmisi balıqçılıq gəmisinə yaxınlaşıb. Bununla əlaqədar Falaken katerinin heyəti Amerika hərbi gəmisinə xəbərdarlıq edib və hərbi gəmi həmin rayonu tərk etmək məcburiyyətində qalıb.